Və Laçın artıq azaddır. Bir qədər əvvəl biz Ali Başkomandan Prezident İlham Əliyevin müraciətini dinlədik. Sonra şəhərin müxtəlif yerlərindən əməkdaşlarımızın canlı bağlantıları oldu. İndi isə studiyamızda qonaqlarımız var. Milli Məclisin Laçın rayonunu təmsil edən millət vəkili Mahir Abbaszadə və Azərtürk Qadınlar Birliyinin sədri Tənzilə xanım Rüstəm xanla. Xoş gəlmisiniz. Hər ikinizin gözü aydın olsun. Çox sağ olun. Mahir müəllim, noyabrın 8-də bu studiyada biz Şuşanın azad olunması ilə bağlı birbaşa yayımda olduq və mən orada dedim ki, biz bir də burada Laçın azad olunanda olacaq. İçimdə bir daxili bir inam var idi ki, Laçın mütləq azad olunacaq. Laçının azad olunması Azərbaycan üçün nə deməkdir? Çox sağ olun, Mahir müəllim. Mən hər şeydən öncə bütün Azərbaycan xalqını təbrik edirəm. Biz 28 il 6 ay 12 gündür ki Laçın erməni tapdağı altındadır. Bayaq siz çox düzgün qeyd edirsiniz. Tarixin əvvəlinə qayıtsaq 92-ci ilə Şuşanın da işğalından təxminən 10 gün sonra Laçının da işğalı reallaşmışdır. Mən həmişə deyirəm, Laçınla Şuşa bir-birini arxa-arxaya qoruyan qardaşı oxşuyurdular. Əgər Laçın rayonu arxadan Şuşa ermənilər tərəfindən işğal olunmasaydı, heç Laçın rayonu da işğal olunmayacaqdı. Və yaxud Laçın rayonu Ermənistan tərəfindən işğal olunmasaydı, Şuşa da işğal olunmayacaqdı. Amma çox təəssüflər olsun ki, biz o acı tarixi yaşamışıq və bu günləri isə əksinə bir proses gedir. Yəni, əgər orada o zamanları yanan bir ev bizim idisə, yanan bir kənd bizim idisə, yanan bir rayon bizim idisə, indi işğaldan azad olunan rayon bizimdir. Qayıdan bir kənd bizimdir, qayıdan bir ev bizimdir. Və bu günləri bir çox qürurlu günlərdən birini yaşayırıq. Çünki artıq Laçın rayonda digər rayonlar kimi məcburi köçkün rayonu deyil. Artıq Laçınlılar çiynindən bu ağır bir yük götürülübdür. Bunu bizə qismət eləyən möhtərəm cənab prezidentə təşəkkürlərimizi bildiririk. Özü də sonsuz təşəkkürlərimizi bildiririk. Bunu bizə qismət eləyən Azərbaycan ordusuna təşəkkürlərimizi bildiririk. Bilirsiniz ki, biz 1-ci və 2-ci Qarabağ müharibəsində kifayət qədər şəhidlər vermişik. Allah o şəhidlərin hamısına rəhmət eləsin. Biz o şəhidləri dünyaya gətirən, boya başa çatdıran anaların, ataların əllərindən öpürük. İndi bizim hospitallarımızda yaralılarımız var, hansı ki onlar Azərbaycan həkimlərinin nəzarəti altında artıq sağlamlıqlarına qovuşmaq ərəfəsindədir. Allah onların hamısına şəfa versin. Və bugün bizim üçün çox qürurlu günlərdən biridir ki, 92-ci ildə Azərbaycan müstəqilliyi əldə etdikdən sonra ilk dəfədir ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olunur. Biz müstəqilliyimizi əldə etdikdən sonra çox təəssüflər olsun ki, bizim ərazi bütövlüyümüz dağılmışdı və bilirsiniz ki, bu son 30 illik Azərbaycanın beynəlxalq aləmdə danışıqları çərçivəsində cənab prezidentin qeyd etdiyi kimi bütün məsələlərdə Azərbaycanın ərazi bütövlüyü mövzuydu. Baxmayaraq ki, biz de jure Birləşmiş Millətlər Təşkilatının və digər beynəlxalq təşkilatların tərkibinə Azərbaycanın bütöv bir ərazisi daxil olmuşdu. Amma de facto bizim ərazilərimiz ermənilər tərəfindən işğal olduğuna görə biz bunun həllini həll eləyə bilmirdik. Və həmişə də mövzularımız olanda ki, Azərbaycanın ərazi bütövlüyü məsələsi bu bizim üçün çox ağır məsələ idi. Amma mən axşam kadrlara baxanda Azərbaycan Respublikasının Müdafiə Nazirinin verdiyi rəsmi məlumatlara görə Azərbaycan ordusunun silahlı birləşmələri Laçın şəhərinə daxil olaraq şəhərdən Laçın çayına, oradan da Zabıq kəndinə yürüyərək Ermənistan-Azərbaycan ən yaxın məsafədə yerləşən Zabıq kəndində Azərbaycanın üsrəkli bayrağının dalğalanması bütün bunlar Azərbaycanın ərazi bütövlüyünün tamamilə bərpa olunmasına xəbər verir. Bax, bu nöqtəyi nəzərdən Laçın rayonu olduqca strateji əhəmiyyətə malikdir və eyni zamanda bu illər ərzində, yəni bu 44 günlük müharibə ərzində bayaq möhtərəm cənab prezidentin də əgər Ermənistan ordusu ilə bağlı ələ keçirilmiş silahların adlarını sayırdısa, o orada döyüş meydanında qalmış texnika, bugün Azərbaycan ordusunun əlinə keçmiş bu qənimətlər, bu hərbi texnikalar, bu zirehli texnika, çox təəssüflər olsun ki, hamısı Laçın rayonundan keçirilərək Şuşaya, oradan Xankəndinə, oradan isə Azərbaycanın Dağlıq Qarabağ ətrafında olan rayonların işğalına səbəb olan texnikalar idi, hərbi texnika idi. Məhz Laçın rayonunun Ermənistan ərazisi ermənilər tərəfindən işğal olunması Ermənistanı Laçın rayonu Qarabağla quru yolunu bərpa etmiş olmuşdu. Hansı ki, əvvəllər Azərbaycan ordusunun və yerli polis bölməsinin imkanları daxilində biz o yolu qoruyub saxlaya bilirdik. Ermənilər ancaq aviasiyayla bir-birindən əlaqə saxlaya bilirdi. Amma çox təəssüflər olsun ki, Laçın işğal olunan zamanı belə bir hadisə baş verdi. Və
Düşünəndə ki, təkcə Laçın rayonu işğaldan azad olunmaqla həm bizim ərazi bütövlüyümüz bərpa olur, həm də bizim 80 minlik əhalinin qasqınlıq həyatına son qoyulur. Əgər biz nəzərə alsaq ki, Laçın rayonunda birinci, üçüncü minilliyi əhatə edən biri kəndindəki insan yaşayış məskənləri var idi. Hansı ki, onlar Füzuli rayonun azıq mağarasında tapılmış insan sümükləri ilə orada tapıntılar arasında çox böyük oxşarlıqlar var idi. Əgər biz nəzərə alsaq ki, biz Qafqaz Albaniyasına aid olan 6-9-cu əsrin Alban abidəsi Ağoğlan kilsəsi Laçın rayonunda yerləşir. Əgər biz nəzərə alsaq ki, 9-12-ci əsrlər Məhəmməd Peyğəmbərin Qulam-ı Kərim kitabında keçmiş Malikəclərin adını olan Malikəclər türbəsi Cirmi kəndində yerləşir. Əgər biz nəzərə alsaq ki, 17-ci əsr Azərbaycan söz sənətinin, saz sənətinin sahibi olan Saraşığın məzarı Laçın rayonunda yerləşir. Əgər biz nəzərə alsaq ki, Laçın rayonunun 62 növ fauna və florası vardır. Əgər biz nəzərə alsaq ki, Laçın rayonunda yetişən qırmızı palıd dünyanın nadir kitablarına daxil olmuşdur. Əgər biz nəzərə alsaq ki, Azərbaycanın bayaq möhtərəm cənab prezident qeyd etdiyi kimi mineral su ehtiyatlarının təxminən 40% Kəlbəcərin, Laçının və Şuşanın payına düşür. Bu nöqtə nəzərdən Laçın rayonu nə qədər bizim üçün əzizdir, nə qədər bizim üçün faydalıdır. Həm təbiəti ilə, həm iqtisadiyyatı ilə, həm bol suları ilə, həm saf insanları ilə, hələ vaxtı ilə Ulu Öndər Heydər Əliyev Laçınlıları Laçının işğalının ilk dönümü münasibətlə qəbul edərkən çıxışlarında deyirdi ki, Laçınlılar Azərbaycan tarixinə qəhrəmanlar yetişdiribdi. Laçınlılar Azərbaycan tarixinə böyük ziyalılar yetişdiribdi. Bizim rayonumuzdan 1918-20-ci illər Azərbaycan hökumətinin ilk müdafiə naziri Xosrov bəy Sultanov Laçınlıdır. O qardaşı Sultan bəy Sultanovla Zabıq dərəsində ermənilərin qarşısını kəsərək Azərbaycanın Qarabağın o zamanki işğalında imkan verməyən igidlərdəndir. Və sonraki dönəmlərdə də biz 1-2 Qarabağ müharibəsində Laçınlı oğlanların bu ənənəni davam etdirərək bugün Laçın rayonundan 400-dən artıq şəhid var. Bugün Laçın rayonundan 5 milli qəhrəman var. 1-ci Qarabağ müharibəsində olduğu kimi 2-ci Qarabağ müharibəsində də Laçın rayonu cənab prezidentin çağırışlarına səs verərək həm icbari hərbi xidmətdə, həm könüllü olaraq, həm də qismən səfərbərlik zamanı Laçın rayonunda bu günlərdə kifayət qədər şəhidlər var. Hansı ki, onlar Azərbaycanın bütövləşməsi və tam olunması ilə bağlı apardığı mübarizədə iştirak etmiş insanlardır. Mən yenə təkrar-təkrar bu studiyadan bu şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların nur içində yatsın deyirəm. Nəinki biz, bizim övladlarımız belə onlara borcludur ki, onların qanı bahasına Azərbaycanın bütün torpaqları işğaldan azad oldu, o cümlədən də Laçın rayonu. Mühər müəllim, mən bilirəm ki, bugün sizi çox televiziyalar, radiolar dəvət edir. Ona görə də sonuncu sualımı da verim sizə. Laçınlı məcburi köçkünlər Azərbaycanın neçə rayonunda məskunlaşmışdılar? Çünki onlar seçicilərinizdir sizin və yəqin ki... Bəli, çox təəssüflər olsun ki, biz işğal altında olan rayonların biz dağılma coğrafiyasına baxsaq, görərik ki, Laçın rayonu birinci yerdədir. Yəni, 58 rayonda bugün Laçınlıya rast gəlmək mümkündür. Məsələn, Lənkəranda cəmi 43 məcburi köçkün ailəsi var, onun biri Laçınlı ailəsidir. Cəllabadda 3-5 Laçınlı ailəsi yerləşir. Xaçmazda 12 Laçınlı ailəsi var. Yəni, biz Azərbaycanın 58 bölgəsinə baxsaq, orada hər birində biz Laçınlara rast gələ bilərik. Amma mən bu günləri bütün Azərbaycan Laçınlıdır. Bugün təkcə Laçın Laçınların deyil, bütün Azərbaycan Laçınlarındır və bayaq cənab prezident də çıxışında qeyd etdiyi kimi zaman gələcək bizim işğal altından azad olunmuş bütün torpaqlarda, o cümlədən Laçın rayonunda da dinç quruculuq işləri davam etdiriləcək. Ora abadlaşacaq, əvvəlki əvvəl ruhiyyəsi qaytarılacaq və 30 illi məcburi köçkün həyatına məhkum olunmuş, özlərindən asılı olmayaraq məhkum olmuş Laçınlılar da qayıdıb öz atababa yurtlarında yaşayacaqlar, yaradacaqlar, Azərbaycanın inkişafına da öz töhfələrini verəcəklər. Mühər müəllim, minnətdaram sizə. Qonağımız Tənzilə Rüstəmxanlı ilə söhbətimizi davam etdirəcəyik. Tənzilə xanım, bir daha gözünüz aydın olsun. Laçının bir güllə atılmadan azad edilməsi, bunu necə xarakterizə eləmək, necə dəyərləndirmək olar? Mən ilk öncə Azərbaycanımıza göz aydınlığı vermək istəyirəm. Özəlliklə bugünkü günün ən böyük sevincini yaşayan Laçınlıların gözü aydın olsun. Türk millətinin gözü aydın olsun. Bu bizim ümumi qələbəmizdir. Və əlbəttə Şuşadan sonra Kəlbəcərin və Laçının, Ağdamın bir güllə atmadan
Azərbaycanın tərkibinə daxil edilməsi, azad edilərək Azərbaycana qaytarılması Azərbaycan Ali Baş Komandanının və siyasi iradəmizin gücünü göstərir və bunu ancaq buna sevinmək lazımdır. Şəhidsiz, ağrısız, acısız bir qələbənin elə bil ki, nəticəsi olaraq mən bunu qiymətləndirirəm və bunun arxası əlbəttə gələcək. Bura gəlməmişdən öncə mən Ali Baş Komandanı Cənab İlham Əliyevin çıxışına diqqətlə qulaq asdım. Onun hər sözü artıq Azərbaycanda bilirsiniz də xalq arasında aforizmə çevrilib. Mən özəllikdə balaca oğlan da elə nə oldu paşam? Yəni mənim nəvəm biraz sosial mediada da yayınlandım. Gecə elə bizi görən kimi deyir, "Nə oldu Paşinyan?" Yəni ondan əlavə bilirsiniz, mən çox diqqətlə izləyirəm cənab prezidentimizin çıxışlarını. Və sadəcə mən sizə deyim, sözlər çox güclü bir natiqdir, güclü bir diplomatdır. Güclü bir ali baş komandandır. Bunlar hamısı özü çox gözəl. Amma həm də onun bir də bədən dili var. Sadəcə sözlərlə ifadə etdiyi fikirlərdən əlavə bir də bədən dili var. O da Azərbaycan xalqı arasında bir aforizmə çevrilib. Onun o sıxdığı, bərk sıxaraq o göstərdiyi bir yumruq var. Dəmir yumruq. Dəmir yumruq. Bax, o yumruq məni hər zaman, hər izlədikcə çox sevindirirdi və çox qürurlandırırdı. Çox, mən sizə çox inamımı və heç tərəddüd etmədim. Bizim ailə ümumiyyətlə, biz Sabir bəy ilə oturub müzakirə edəndə heç tərəddüd etmədim ki, mütləq biz çox inandıq prezidentimizə. Bilirdik ki, hər sözünün arxasında onun özü durur, əməli durur və bunu sübut elədi, bunu göstərdi. Baxın, 40 dünya tarix, savaşlar tarixində çox az bir müddətdə belə böyük bir nəticə əldə etmək nə qədər tarixdə görəsən, azdan çoxdan tarix oxuyan birisi kimi deyirəm, nə qədər belə nəticə əldə edən tarixlər var ki, və Azərbaycan tarixinin ən şərəfli səhifələrindən biri oldu. Özəlliklə Şuşanın azad edilməsi başlı başına bir dastandır, qəhrəmanlıq dastanıdır. Mən bir yazımda yazdım ki, Şuşa zəfəri, Çanaqqələ zəfəri kimi şərəfli bir tariximizdir. Ona görə bəzən mətbuatda görürəm, sosial mediada görürəm, məsələn, müxtəlif fikirlər var. Üzülürəm bəzən də onları izlədikcə, nədir, Laçını qaytarmayacaqlar millətin arasında xof yaymaq üçün. Bax, bilirsiniz, bir az səbirlə gedən prosesləri izləmək lazımdır. Və bunlar bizim millətimizə ermənidən daha çox zərər verirlər. Buna uymamaq lazımdır. İçimizdəki bəzi təxribatlara getməmək lazımdır. Mən savaş başlayan gündən bu günə qədər ölkə prezidentinin danışığını dinlədim və ona güvəndim. Azərbaycan ordusuna güvəndim. Xalqıma güvəndim. Mənim millətim, bu millət gördünüz bir yumruq kimi Ali Baş Komandanın və Azərbaycan ordusunun ətrafında necə birləşdi. Biz o birləşən yumruğumuzla güclü olduq. Biz cənab prezidentimizin Qarabağ Azərbaycandır deyən tək şüardır ki, 30 ildir, bax, Qarabağ 30 ildən yuxarı bir müddətdə işğal altındadır. Amma ondan əvvəli var. Azərbaycan 300 ildir, o Azərbaycan xalqı torpaq itirə-itirə gəlir. Və 300 il itirdiyi torpaqların bir qarışını 2-ci dünya Qarabağ savaşına qədər qaytarmamışdıq. Və bugün biz 44 gündə bir dastan yazdıq, dünya savaşına ən humanist, baxın, ən humanist millət kimi düşdük biz. Bizim əskərimiz dinc əhalini qətl etmədi, erməni əskərindən fərqli olaraq. Biz şərəfli bir savaş apardıq və şərəfli bir ordu ilə savaşdıq və bu savaşdan alnımızın haqqı ilə alnı açıq uzaq çıxdıq və torpaqlarımız qayıtdı geri. Baxın, bayaq Laçından danışırıq. Siz elə bilirsiniz, sadəcə Laçın Azərbaycanlar üçün çox önəm daşıyırdı və
stratejik bir bölgəmiz idi. Ermənilər üçün də elə idi. Baxın, Laçın işğı, mən birinci Qarabağ savaşını, o Laçınlar necə evlərindən, işlərindən olub, Qubatda necə köçüb, bizim gözlərimizin önündə olubdu. Və o Laçın əgər işğal olunmasaydı, Qarabağın işğalının yolu açılmazdı. Xocalı baş verməzdi. Laçın ona görə çox önəmlidir. Və Laçının sadəcə stratejik əhəmiyyəti o xəritədə Ermənistanın o koridorda yerləşməsi ilə deyil, Laçın həm də yeraltı, yerüstü sərvətləri ilə çox önəmli bir bölgəmizdir. Bayaq cənab prezidentimiz dedi, nə Həkəri çayının 100 kilometr uzunluğunda olan bir çay olduğunu və nə qədər mənbəsinin Azərbaycandan alındığını, başladığını qeyd etdi. Nə qədər bizim meşələrimiz var, həmin meşələri 30 ildə nə qədər dağıdıb ermənilər, amma yenə də ayaqları dəyməyən meşələrimiz yenə yerindədir. Var, bunlar hamısı bizim sərvətlərimizdir. Bizim, bilirsiniz, Laçın bir bölgə olaraq Azərbaycana qayıtdı, bu bir başqa məsələ. Laçın həm də Qarabağın güvəncədə olması üçün qaytardığımız ən önəmli və bir qurşun atmadan, bir şəhid vermədən Azərbaycan Ali Baş Komandanının apardığı siyasətin nəticəsi və qələbəsi kimi baxmaq lazımdır buna. Və bunun arxası gələcək. Mən bayaq çox qürurla, onurla prezidentimizin o yumruğunu yenə sıxaraq demək ki, bütün rayonlarımızın adlarını sadaladı bizimdir və dedi, ən sonda nə dedi, ona baxmaq lazımdır. Qarabağ Azərbaycandır, dedi. Qarabağ artıq Azərbaycandır və çox az bir məsələlər qalıbdır ki, onu da çox sadə bir formulu var ki, səbirlə inanmaq, güvənmək və nəticəni gözləmək. Necə, nə deyim, o anlaşmanın şərtlərini bir-bir cənab prezident izah eləyəndə mən gördüm, hansı çətinliklər bahasına başa gəlib, hansı israrla. Məsələn, siz təsəvvür eləyin, məsələn, mən də bunu çox Qarabağ məsələsi ilə azdan çoxdan bələd olan birisi kimi, amma bu incəliklərin bəzilərini mən belə bilmirdim. Məsələn, o enerji müqavilələrin, iqtisadi müqavilələr ilk bağlananda, niyə ki, Bakı Ceyhan yadınızda dedi, Bakı Ceyhan Tbilisi, xətti nədən Avropa necə şey eləyirmiş, etiraz eləyirmiş o güclər ki, oradan niyə keçir, Ermənistandan keçəcək. Çünki hələ bir buna üzləri də var. Bugün nəyəsə etiraz eləməyə haqlarını çatmır bunların. Siz bir işğalçıya işğalını durdu deyə bilmirsiniz. Azərbaycanı işğal edir torpaqlarını. Siz hələ istəyirsiniz ki, Azərbaycanın iqtisadiyyatından onlar daha da yararlansın və qonşularına saldırmağa başlasınlar. Bilirsiniz, ədalətsiz bir dünyada belə ədalətli bir müharibə aparmaq, haqqını geri almaq və qələbə çalmaq o qədər də asan deyil. Fərqə xanım, siz qeyd elədiniz elə bu beynəlxalq rəyləri və Azərbaycan beynəlxalq təşkilatların elə etməli olduğu şeylədir. BMT təhlükəsiz şurasının qətnamələrini icra elədi. Qəbul etmişdi. 4 dənə qətnamə qəbul etdirmişdi təhlükəsiz şurası etmişdi. Özü etdiyi qətnamə. Güya dünyada ən nüfuzlu bir qurumdur, elə deyilmi? Öz qəbul etdiyi, hansı ki ondan güclüsü yoxdur bu təhlükəsizlik şurası. Sən öz qəbul etdiyin, çıxartdığın qərara hörmət eləyib, Ermənistanı məcbur eləyə bilmədin ki, bu qərarları icra etsin. Azərbaycan sənin verdiyin haqqa və hüquqa sökənərək onu icra etdi və Azərbaycanın torpaqlarını bərpa etdi. Bilirsiniz, mən bir videolarda, sosial mediyada yayılan videolara baxıram və Dağlıq Qarabağda bir il, iki il bundan öncə çəkilmiş şeylər var, videolar var. Ora baxıram, mən bilirsiniz, bu erməni qadınlarının, özəlliklə üzüm olaraq tutub demək istəyirəm, erməni analarının çıxışlarına baxıram. Bir millətin anası bu qədərmi nifrət kinlə dolu ola bilər? Baxın, özdə deyir, bəli, biz buranı işğal etmişik. Biz 30 ildir buradayıq, heç yerə getməyəcəyik. Və buranı türklərə verməyəcəyik. Türklərə verməyəcəyik. Kimin torpağını kimə vermirsiniz? Bura türk yurdudur. Cənab prezident bayaq çıxışında dedi,
Siz bura gelmezsiniz de, bu Qafqazda olmamışsınız siz. İndi gelmişsiniz, size ocağımızın başında yer vermişik, isinmişsiniz, yuva qurmuşsunuz ve indi deyirsiniz ki, buralar bizimdir, siz çıxın buradan. 1 milyon insanımı mənim qaçqın etmişsən 30 ildir. Ona görə də bilirsiniz, bunlar, bu millet hara gedəcəkdir? Bu nifrətlə, bu kinlə, bu salgırdanlıqla öz adına bu qədər soyqırım edən, özünə bu ləkəni yapışdıran bir millətin anası, ən azından evladlarına bunlar elə nifrətlə, kinlə insan yetişdirirlər. Xəstə ruhlu bir millət yetişdirir. Yazıq günah deyil mi? Sizlə bir qonşuluqda yaşayan insanlara yazıqdır. Ona görə də bilirsiniz, daha da yumuşak dille danışmaqdan ötürü. Çünkü siz məcbursunuz. Biz qonşuyuq, siz burada yaşayacaksınız. Eğer bu nifrət kinlə yaşayarsınız, sonunuz heçdir sizin. Kim sizlə qonşuluq eləyəcək? Kim sizlə bir arada yaşamaq istəyər? Bu qədər bizə bastır yaptıqlarına rəğmən. Bu qədər Azərbaycan xalqının qanı onların əlindədir. Düz ən azı bir 100 ilə aşkın bir dönəmdir. Buna rəğmən biz deyirik ki, o erməni bizdə gəlib torpağımızda yaşayan vətəndaşımız olan ermənilərə bir söz demirik, gəlsin yaşasın. Biz bu cür insanlıq naminə bu qədər bir əxlaqla yanaşırıq. Siz də ancaq öldürmək, kəsmək, soyqırım törətmək iddiasında olan bir millətin nümayəndələridir. Tənzilə xanım, minnətdaram sizə. Bir daha xalqımızın, sizin, hamımızın gözümüz çox aydın olsun. Anınız. Qeyd edim ki, bugün Laçın şəhəri işğaldan azad edildi. Real TV gün ərzində baş verən hadisələri, şəhərdə insanların qələbə sevincini, eləcə də studiyadakı qonaqlarla müzakirələrini davam etdirir. Biz isə hələlik sizinlə sağollaşırıq və əməkdaşlarımız şəhərdə baş verənlərlə bağlı sizi birbaşa yayınlarda məlumatlandıracaq.